Sərhədçi İdman Olimpiya Mərkəzində 8-ci yoga festivalı keçirildi. Sevgi və sülh şüarı altında təşkil edilən tədbirə 200-dən çox iştirakçı qatıldı. Festival çərçivəsində yoga, nəfəs texnikaları, enerji praktikaları, meditativ təcrübələr və musiqi proqramları təqdim olundu. Tədbirdə ölkənin tanınan yoga müəllimləri və praktikləri İlhamə Şirinova, Elşad Rəhimov, Səidə Rəhimova və Hind yoga ustası Nandan Gautam təlim keçdilər. Bu festival insanlara nə verir? Çox maraqlı bir şeydir ki, bu insanlar üçün bir dayanış nöqtəsi kimidir sanki. Ona görə ki, bəzən biz heç bilmədən qaçırıq, işlər dalayıca, ailə işləri, işlə bağlı işlər və dayanmağa, düşünməyə belə vaxtımız yoxdur ki, biz stresə salırıq özümüzü və bu stresi azaltmaq üçün və daxili tarazlığı bərpa etmək üçün bizim festivallar çox böyük bir iş görür məncə. Çünki həqiqi sağlamlıq yalnız insanın beynindədir. Əgər beyində, ruhda sağlamlıq var, ruh dinçdirsə, onda biz hər şey eləyə bilirik. Biz özümüzü yaxşı hiss edirik. Biz sakin vəziyyətdə, tarazlı vəziyyətdə dincəlirik və həyatda nə ediriksə, bu qarmoniya hissi ilə, bu dinçliklə, ruh dinçliyi ilə eləyiriksə, hər bir şeydə biz böyük bir qələbə ala bilirik. Bu gün 8-ci festivaldaydım. Çox şad idim ki, o qədər insanlar səhər-səhər bayram vaxtı toplaşmışlar ki, bizi ilə bir yerdə yoga dərslərini keçsinlər. Festivalın çox mən fikirləşim ki, tanıtdırmaq insanlara bu yoga sistemi, bu həyat tərzini, insanlar daha qüvvətli olsun, rahat olsun, komfortlu olsun, dolu enerjin olsun, sevgi ilə, məhəbbətlə olsun. Sonra da paylaşa bilsin bütün dünyaya bu sevgini və məhəbbəti. Həm də birləşmə, insanları bir yerdə birləşdirmək. Festival sağlam həyat tərzinin təşviqi, fiziki və mənəvi balansın bərpası məqsədi daşıyır və təlimçilər yoga və meditasiya məşğələləri ilə iştirakçıların ruh yüksəkliyinə və sağlamlığına tövə verdilər. Bu festival iştirakçılara yoga sahəsində bilik və təcrübələrini bölüşməyə imkan verəcək. Mən çox şadam ki, Azərbaycanda bu qədər insan yoga ilə maraqlanır. Çünki bu təcrübə vasitəsilə onlar xoşbəxtliyin mahiyyətini anlaya bilirlər. Xahiş edirəm, yoga sözünü unudun və onu xoşbəxtlik sözü ilə əvəz edin. Sağlam həyat tərzi və mənəvi balans əldə etmək istəyənlər mütləq yoga ilə məşğul olmalıdır. Festival səmimi atmosferdə baş tutdu. Azərbaycanda yoga mədəniyyətinin əhəmiyyətini bir daha təsdiqlədi.